millət vəkili neçə yaşı olmalıdı ki, bütün məsələlərə operativ reaksiya verə bilsin. İndi bütün sahələrdə yaş həddləri götürülüb, ə, yəni prezidentliyə namizədlər, deputatlığa namizədlər və digər sahələrdə artıq bu məhdudiyyət götürür, yəni gənclər də ola bilər. Mən hesab elirəm ki, hə, siz aşağı xətti deyirsiniz. Çünki yəni yuxarıda 65 yaşında insanlar təqaüdə yollanır axı. Mən belə hesab elirəm ki, dadaş müəllim, insan əgər 80 yaşında da faydalı ola bilirsə, ya diyək ki, müəllimdir, yaxşı dərs verir, pedaqoji onun stajı kömək eləyər ki, bəlkə gənc müəllimdən daha yaxşı. O başa salsın və yaxud bir deputat yaşlı deputat daha öz həyat təcrübəsindən istifadə edib daha yaxşı deputatlıq fəaliyyət göstərər. Ona görə mən de, deputat da yaş məhdudiyyətini hesab eləmirəm. Amma fizik... misal olaraq üzr istəyirəm. Dediğiniz o müəllimləri yaş həddi öttükdən sonra faydalı və yararlı olması üçün bir imtahan keçirdilər. Deputatlarda isə bu belə deyil. Millət vəkili də belə imtahandan keçir. Səsliyə gedir və orada görüşlər keçirir, nə qədər suallara cavab verir, xalq onun seçir, ya seçmir, lehinə, əleyhinə səs verir. O özü böyük bir imtahandır.